Salam, kanalıma xoş gəlmisiz. Bu gün sizlərlə qatları tək-tək sayılan, yumuşaq, çox ləzzətli ətli bərek resepti paylaşacağam. Əvvəlcə xəmirini hazırlayacağam. Yoğurma qabına 1 yumurta, 1 armudu stəkan qatıq, yarım armudu stəkan, təxminən 50 milliqram duru yağ, 1 çay qaşığı yarım duz, 1 çay qaşığı qabartma tozu xəmirin rahat açılması, xırçıllı olması üçün bir çay qaşığı sirke əlavə edirəm. Üzüm sirkesi istifadə etdim, amma istəyən alma sirkesi də qata bilər. Bir armud stəkan su əlavə edib yaxşı qarışdırdım. Qeyd etdim ki, istifadə etdiyiniz ərzaqlar otaq temperaturunda olsa daha yaxşı olar. Unu yavaş-yavaş əlavə edərək xəmir yoğururam. Əvvəlcə 2 stəkan un əlavə edib çırpıcı ilə qarışdırdım. Daha sonra təkrar 2 stəkan un əlavə edərək əlimlə xəmir yoğururam. Unu birdəfəlik yox, hissə-hissə əlavə etmək lazımdır. Hər zaman qeyd etdiyim kimi, yumurtanın ölçüsündən, qatığın duruluğundan asılı olaraq miqdar dəyişə bilər. Mən 4 stəkan, yəni yarım kiloqram undan istifadə etdim. Ələ yapışmayan, çox gözəl, yumuşaq bir xəmir əldə olunmalıdır. Xəmiri heç gözlətmədən dəzgaha çəğaz un səpib xəmiri uzunsov formaya gətirdim. Və 18 eyni bərabər hissəyə bölürəm. Böltdüm hissələri kündələyib un səptiyim geniş bir qaba düzürəm. Kündələrin üzərinin qurumaması üçün qabı salafon torbaya keçirib otaq temperaturunda 15 dəqiqə dinləndirəcəm. İçliyəni hazırlamaq üçün bir soğan, 2 orta boy bibər və 350 qram çəkilmiş mal ətinə istifadə edəcəm. Soğan və bibərləri blenderlə çox azmədən xırda doğrayıram. İstərsəniz əlinizlə də doğraya bilərsiniz. Tavaya 2-3 yemək qaşığı qədər duru yağ töküb bibər və soğan qarışımını yağa əlavə edirəm. Üzərinə bir dolu yemək qaşığı tomat pastası əlavə edib yaxşı qarışdırıram. Soğan və bibər öz suyuna buraxanda üzərinə qıymanı dəlavi etdim. Qıymanı xırdalığa xırdalığa qarışdırıram. Üzərinə bir çay qaşığı duz, zövqə görə qara istiot və pul bibər əlavə edirəm. Qeyd etdim ki, içliyin suyunu tam qurutmuram, bir qədər sulu saxlayıram ki, bərəyin içində bişən zaman bərəyə də gözəl dad versin. Əşaltı dəyə etlə qovurub belə formada olanda ocaqdan götürüb kənara qoyuram. Ara qatlarına sürtmək üçün 100 qram otaq temperaturunda yumuşalmış kərə yağının üzərinə 50 qram duru yağ əlavə edib çəngəllə yaxşı qarışdırıram. Duru yağ bərayın daha xırçıllı olmasına kömək edir. Qarışımı hələlik kənara qoydum. 15 dəqiqə keçdi və kündələrim də yetərincə dinləndi. Kündələrdən birini aldım. Təzgəhan üzərinə 10 səfəb kündənə diametri 15 sm olana qədər oxloqla yayacağam. Bu da təxminən orta boy boşqabın ölçüsü qədər edir. Bir kündənə açmaq üçün 30 saniyə kifayətdir. Hətta yaymağı yaxşı bacarırsınızsa 15-20 saniyə ərzində rahatlıqla istədiyiniz ölçüdə kündəni yaya bilərsiniz. Videonu heç kəsmədən bir kündəni necə yaydığımı sizə göstərirəm. Dəzgahın üzərinə 10 səpib əvvəlcə bütün kündələri açdım və dəzgaha yığdım. İrə bir boşqabın alt hissəsinə 10 səpib, ilk yuxxanı ora yerləşdirdim və üzərinə bir çay qaşığı yağdan əlavə edib, barmaqlarımla hər tərəfinə yaxşı gələcək şəkildə yaydım. Boşqabın altına un səpmək yaddan çıxmasın, yoxsa xəmiriniz boşqaba yapışacaq. Bir çay qaşığına artıq yağa ehtiyac yoxdur, yağ tamamilə bəs edir. İki boşqab hazırlayacam, doqquzunu birinə, doqquzunu isə digərinə yığacam və hər birinin arasını belə yağlayıram. Hazırladığım yağ hər iki boşqab üçündür. Ən üstünə yağ çəkmədim. Xəmiri ya salafon torbayla ya da stretch filmlə örtüb soyuducuda yarım saata qədər gözlədirəm ki, arasındakı yağlar yaxşı donsun. Börayı bişirəcəyim, tavanın dibini və kənarlarını yaxşı yağlayıram. İstifadə etdim tavanın diametri 33 sm-dir. Rahatlıqla soba listində də hazırlaya bilərsiz. Dəzgaha 10 səptim və hazırladığım börayın ilk hissəsini götürdüm. Başqabadan çıxarıb dəzgəhan üzərində əllə çox asanlıqla yayıram. Ara biri lazım olduqca dəzgaha onlayıram. Əllə yayan zaman tərst düz edib hər ki tərəfin yaymaq lazımdır ki, altdakı yuxular yığıla bilər. İstifadə etdim tavanın kənarlarına çıxacaq qədər böyük yayıram. Arasının yağına qədər yaxşı bərkisə xəmiriniz o qədər rahat yayılacaq. Xəmiri tavaya yerləşdirdim. Əllə ehtimalca səliqəyə salıram və kənarlarına da bu şəkildə xəmiri qaldırıram. üzerinə hazırladığım ilıq şəkildə olan içliyi töküb hər tərəfinə yayıram. Qeyd edim ki, içliyin içisi də hazırlaya bilərsiz. Mən çi sevmədiyim üçün bir qədər qovurdum. Hər ikisini hazırlamışam, amma qovrulmuş çox daha ləzzətlidir. Hələlik kənara qoyub növbətə qatını da yayacağam. Üst hissəsi üçün heç oxlovdan istifadə etmədən əllimlə yavaş-yavaş açıram. Xəmir çox-çox gözəldir, hətta bu xəmirdən başqa böyəklər də hazırlamaq olar. Üst qatını alt qatı qədər böyük açmadım, çox az kənarlarına çıxsa kifayətdir. İkiləyin üzərinə qoyub kənarlarını birləşdirərək bərkidirəm. Və kənarında qalan artıq xəmirləri bu şəkildə içəriyə doğru qatladım. Xəmirin açılmaması və gözəl görünməsi üçün 1 santimetr aralıqda barmağımı basaraq belə forma aldı etdim. Ətin suyunun buxarlanması və böyəyin yersiz qabarmaları olmaması üçün ortasından bıçaqla deşik açıb barmağımla bir qədər genişləndirdim. Bir yumurtanın sarısına bir yəməy qaşığı qədər dur yağ əlavə edib çəngəllə çaldım və fırça ilə ehmalca böyəyin üzərinə çəkirəm. Kənarlarını hər tərəfinə çəkmək lazımdır. Ortasından açdığım deşiyə 1 çay qaşığı qədər çərə yağı qoydum. Siz qoymasanız da olar. Əvvəlcədən qızdırdığım 200 dərəcəli sobada, alt üst rejimdə üzəri nar kimi qızarana qədər bişirirəm. Mənim sobamda 35 dəqiqəyə bişdi, amma sobanızın forma və markasına görə də bişmə müddəti dəyişə bilər. Nəzarət etməyiniz məsləhətdir. Mütləq bişirən zaman altına da baxın ki, altı da gözəl qızarsın. İstəyirsiniz bir gün əvvəldən xəmirə hazırlayıb arasını yağlayaraq soyuducuda saxlamaq olar. Sabahsu gün istənilən vaxt soyuducudan çıxarıb böreyinizi hazırlaya bilərsiz. Çox dadlı, qat-qatlı böyək alınır, həm görünüşü, həm dadı superdir. İstər ilk istiliyi gedəndən sonra, istəyirsinizdə soyuq şəkildə yemək olar. qatları aydın bilinir, üzəri xırçıldır. İçidə yup yumuşaqdır. Yoxlamağınızı tövsiyə edirəm. Qatlayan ürəyə dəymir, yağlı olmur. Yay ayları üçün də məsləhətlidir. Gördüyünüz kimi qatları da tək-tək açılıb aydın sayılır. Bu qədər dəyərli izləcilər, ümid edirəm videonu bəyəndiniz. Bəyəndinizsə bəyən düyməsinə basmağı, kanala abunə olmağı unutmayın. Video haqqında fikirlərinizi, suallarınızı rəylər bölməsində qeyd edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələcək videolarımda görüşmək diləyi ilə. Sağ olun, Allah'a əmanət olun.